Bakı şəhəri təsdiqçilərinin sentyabr konferansı keçirilib. Konferans dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən Elm və Təhsil Naziri Emin Əmrullayev ölkəmizdə həyata keçirilən geniş miqyaslı islahatların təhsil sektoruna müsbət təsirlərindən danışıb. Təhsilin inkişafının dövlət siyasətində əsas prioritetlərdən biri olduğunu söyləyib. Eyni zamanda nazir təhsil sistemindəki problemlərə də toxunub. Emin Əmrullayev bildirdi ki, pandemiyanın təhsilə vurduğu zərərləri görməyə başlayırıq. Nazir sertifikatlaşdırma məsələsindən də danışdı. 26-cı ilə mövcud müəllim sayının 10-15% yenilənməsini minimum düşünürük və yaxşı xəbər ondan ibarətdir ki, müəllimlərin işə qəbulu imtahanı ilə son 10 ildə, 11 ildə işə qəbul olmuş müəllimlərin 80%-dən çoxu sertifikasiyadan yüksək nəticə göstərir. Yəni aşağıdan gələn müəllimlər o demək deyil ki, bizim yaşlı təcrübəli müəllimlərimizin arasında savadlı müəllim yoxdur. Hərdən mən bu fikirləri deyəndə insanlar biraz düz başa düşmür. Yəni orada da var, amma söhbət fərqlərdən, orta göstəricilərdən gedir. Və bu nöqteyi nəzərdən ibtidai təhsilə, yəni fokus olunma, yəni təhsil çox qısa olaraq məzmun, müəllim və qiymətləndirmənin dövrü, belə deyək, qarşılıqlı təsiridir. Və bu müəllim tərəfində heç bir təhsil sistemi öz müəllimlərinin bacarığından daha yuxarı ola bilməz. Biz nə qədər bir-birimizə nə bilim acıqlansaq da, bir-birimizi ittiham eləsək də, sonda sinifdə uşağa dərs deyən adam müəllimdir. Eyni zamanda nazirin sözlərinə görə, təkrar sertifikasiya imtahanından keçə bilməyən şəxslərlə bağlı xüsusi komissiya gələn həftədən fəaliyyətə başlayacaq. Həmin müəllimləri bəlli meyarlarla bir prioritet yəni siyahısına salıb, ilk növbədə daha çox sosial həssas qrupa aid olan insanların sosial problemlərini həll etməyə çalışacağıq. Bu həm bizim deməli, təhsil sistemi böyükdür, çalışacağıq orada tədris aparmayan deməli, vəzifələr və bu insanları işə götürək, onların sosial problemlərini doğru düzgün başa düşüb kömək edək. Yəni bu bizim belə deyək, bu da bizim prioritetimizdir. Bakı Şəhər Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva isə 2022-2023-cü il tədris ilində idarənin fəaliyyət istiqamətləri üzrə gördüyü işlər haqqında hesabat məruzəsi ilə çıxış edib. Artıq məktəbə qədər təhsil müəssisələrinə uşaqların qəbulu elektron sistem üzərindən aparılır və artıq bu istiqamətdə 34 mindən artıq uşağın elektron bazası yaradılmışdı və həmçinin bu istiqamətdə təkmilləşmə işləri aparılaraq işlərin davam etdirilməsi nəzərdə tutulur. Məktəbə qədər təhsil müəssisələrinin əhatə dairəsinin genişləndirilməsi ilə bağlı alternativ variantlardan biri də icma əsaslı məktəbə qədər təhsilin həyata keçirilməsidir. Bu layihə çox önəmli bir layihədir. 3-5 yaşlı uşaqları əhatə eləyən bu layihə əsasən məktəblərdə təşkil olunur. Əlçatanlığı təmin etmək üçün ucqar yerlərdə, bağçaların olmadığı yerlərdə təşkil olunan 18 məktəbdə 680 uşaq 34 qrupda tərbiyə alırlar. Məktəbə qədər təhsil müəssisələri ilə bağlı prioritet istiqamətlərə diqqətinizi çəkmək istəyirəm. Əsas məsələlərdən biri də peşə inkişafı, peşəkar inkişaf məsələsi və məktəbə qədər təhsil müəssisələrinə kadrların yerləşdirilməsi məsələsidir. Onu da qeyd edelim ki, ötən tədris ilində 3001 nəfər müxtəlif səvkidə təlimlərdən keçirilmişdi və bu təlimlər daimi, davamlı olaraq həyata keçirilməsi nəzərdə tutulur. Artıq deməli müəllimlərin, tərbiyəçi müəllimlərin işə qəbulu vahid sistem üzərindən, yəni mərkəzləşmiş qaydada da imtahanla həyata keçirilir. Bununla yanaşı rəhbərlik və rəhbərliyin də işə qəbulu ilə bağlı hüquqi baza yaradılıb və bu prosesdə davam etdiriləcək. Həm də sertifikatlaşdırma prosesinin də bu sahədə tətbiqi nəzərdə tutulur. Mehriban Vəliyeva bildirdi ki, Bakı məktəblərində 4-cü siniflər üzrə monitorinqlərin nəticəsi qənaət bəxş olub. Bu il 50.874 4-cü sinif şagirdi monitorinqdə iştirak ediblər. Bakı məktəblərinin tədris dilindən nəticəsi 64.132, riyaziyyatdan 45.88-dir. Və biz onların nəticələrini litsey, məktəb litsey və tam orta məktəb istiqamətində də çeşidləyərək sizin diqqətinizə çatdırıram. Yəni bu da o prosesdə əslində seçimlərin düzgün olduğunu, tədrisin düzgün aparıldığını ifadə edir. Düzdür, bizim burada hələ görəcəyimiz işlər çoxdur, amma onu da qeyd edeyim ki, bu təhlillər detallı şəkildə
yerlərə çatdırılıb və növbəti tədris ili üçün problemlərin aradan qaldırılması, zəif şagirdlərinin işin təşkili məsələsi də bizim üçün əsas prioritet istiqamətlərdən biri hesab olunur. Mehriban Vəliyeva qeyd etdi ki, ötən il Bakıda 121 şagird təhsildən kənarda qalmaması üçün fərdi təhsilə cəlb olunub. 484 şagird 176 təhsil müəssisəsində fərdi təhsil alıb. Konfrans çərçivəsində nümunəvi fəaliyyətləri ilə seçilən təhsil müəssisələri və bir qrup təhsilçisi təltif olunub.